Ankarada qəfil yağan güclü yağış selə çevrilib. Paytaxtda nəqliyyat vasitələri, mağaza və iş yerləri su altında qalıb. Bəzi vətəndaşlar müxtəlif vasitələrin üstünə çıxaraq həyatlarını xilas etməyə çalışıb. Türkiyə kütləvi informasiya vasitələrinin məlumatına görə 11 vətəndaşın yaralandığı bildirilib. Görüntülərdə selin maşınları necə sürüklədiyi aydın görünür. Həmin görüntüləri təqdim edirik. Şeref abinin arabası da gidiyor. Buraya geldi var ya. Yani yapmalar yok değil mi?